Mən doğruçu oğlanam. Nəriman Həsənzadə. Mən yalan danışmıram. Mən doğruçu oğlanam. Bunu hamıdan yaxşı bilir qardaşım anam. Anam soruşur Həsən, konfeti sən yemisən? Mən yemişəm, anacan, nə üçün deyim yalan? Qardaşım deyir Həsən, qələmi götürmüsən, döşəməyə vurmusan, ucunu sındırmısan? Bilməmişəm vurmuşam, bəli, mən sındırmışam. Bacım deyir, bilmirəm, kim cırıb dəftərimi? Çantam da yoxa çıxıb, axtarmışam hər yeri. Deyirəm, mən cırmışam, xəttin gəlmir xoşuma. Çantanı da atmışam, o dolabın başına. Atam deyir, ay Həsən, doğruçu olsan da sən, bunun bir xeyri yoxdur, çünki qüsurun çoxdur.